Yaşadan insanın her duygu ümit. Necə? Son ümit. Son ümitdir yaşadan insanın her duygu ümit. Yaşadır eşkimi illerdir azaldan bu ümit. Ümit Allah'ın en üstün ve güzel nimetidir. Elə Allah özüdür en büyük en doğru ümit. Çörəyi yoxsa əlatsız deyil əsla ac adam. Ona 5 gün yaşamaq üçün su ümiddir, su ümid. Qohumum olsa da laq məqsəd uzaqdan uzağa. Gecə gündüz mənə dəstəkdir, yaxın qonşu ümid. Qatmışam sevciyə artırmaq üçün ləzzətini. Bir qaşıq göz yaşı 5-6 qram arzu ümid. Pozub atəşkəsi son qoy uzanan ayrılığa. Belə yalnız taparız həllini bu mövzu ümid. Baxma müstəmləkəsən dəfqəmə köndüm, rahat ol. Məlum işğalçıya artıq yaradır qorxu ümid. Hazır ol hər şeyə sahib bu yaxın günlərdə həsrətim göndərəcəm üstünə bir ordu ümid.